Müdafiə Naziri Zakir Həsənov Dünya Azərbaycanlılarının Həmrəlik Günü və Yeni İl Bayramı münasibəti ilə Azərbaycan ordusunun şəxsi heyətini təbrik edib. Təbrikdə Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev tərəfindən dövlətçiliyimizin inkişafı naminə məqsədyönlü islahatların həyata keçirildiyi, dövlətimizin inkişafında prioritet istiqamətlərdən hesab edilən ordumuzun hərbi qüdrətinin daha da artırılması məqsədi ilə atılan addımların bu islahatların əsas tərkib hissəsi olduğu deyilir. Təbrikdə həmçinin Ali Başkomandanın rəhbərliyi altında Erməni Silahlı Birləşmələrini törətdiyi təxribatlara qarşı ordumuzun başladığı uğurlu əks-hücum əməliyyatlarına 44 günlük vətən müharibəsində hərbi qulluqçularımızın göstərdiyi qəhrəmanlıqlar, şücayətlər sayəsində 30 ilə yaxın düşmən işğalında qalan tarixi torpaqlarımız azad edildiyi vurğulanıb.